Səyyəd Əşrəfoğlu Əlizadə kimdir? Səyyəd Əlizadə 6 avqust 1958-ci ildə Füzuli rayonunun Babı kəndində anadan olmuşdur. İlk təhsilini Babı kəndində almışdır. O, uşaq vaxtlarda məktəbdə keçirilən şənliklərdə və rayon ansamblında oxumağa başlayıb. Hələ 8-ci sinifdə oxuyarkən Füzuli rayonunun münsiflər heyətinə Ağabalı Abdullayevin rəhbərliyi etdiyi müsabiqədə qalib seçilmişdir. 19 yaşında Azərbaycan Dövlət Televiziyasında Xoş Gördü tələbə verilişində çıxış etmişdir. O, 1977-ci ildə İnşaat Mühəndisliyi İnstitutuna daxil olmuşdur. Səyyəd Əlizadə 1984-cü ildən 10 il müddətinə Kiyevdə işləmişdir. Səyyəd Əlizadə 1988-ci ildə Azərbaycan İncəsənət İnstitutunun nəzdindəki Bakı Xalq İncəsənət Universitetinə daxil olmuşdur. 1990-cı ildə vokal ixtisası üzrə 2 illik kursu bitirmişdir. 1987-ci ildə Təbrizim albumu işıq üzü gördü. 1990-cı ildə isə Azərbaycan adlı ikinci albumu işıq üzü görmüşdür. Səyyəd Əlizadə gənc yaşlarından xalq mahnıları təsniflərlə Niyamətli Musayev məktəbinin davamçısı kimi seçilirdi. O, 1995-ci ildə Gözlə Gələcəyim albumu Türkiyədə işıq üzü görmüşdür. 1997-ci ildə isə Xallı Qız adlı növbəti albumu işıq üzü gördü. Səyyəd Əlizadənin 2008-ci ildə Sənin üçün oxuyuram adlı audio kaseti satışa buraxılmışdır.